Qaxın Qapçay kənd sakini Versalidzə Mikail Bəşədoğlu ona məxsus qarışıq mallar mağazasından oğurluq edilməsi barədə polisə məlumat verib. Əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq edən şəxslərin kimliyi müəyyənləşib. Bunlar Turaclı kənd sakinləri, əvvəllər məhkumluq həyatı yaşamış Ağayev Hüseyn Əliyaroğlu və Abdullahzə Dursun Cəlaloviçdir. Hər iki şəxs tutulub və istintaqa təhvil verilib. İlkin istintaq zamanı məlum olub ki, Hüseyn və Dursun mağazadan 300 manat nağd pul və 40 ədəd mobil telefon danışıq kartları oğurlayıblar. Abdullahzə Dursun. Bəli. Kimdən birlikdə girmişdin o mağazinə? Hüseyn. Hüseyinlə? Bəli. Nə götürmüşdünüz oradan? Kontur, sigaret, pul. Hara elədiniz onları? Böldük. Bundan əlavə məlum olub ki, həmin şəxslər ötən il dekabrın 3-də Güllü kəndində İsayev və Fəhnura Yəhya qızına məxsus qarışıq mallar mağazasından da oğurluq ediblər. Rayonun ərazisində oğurlu hadisələr törətməsində şübhəli bilindiyi üçün rayon polis şöbəsinə gətirilmiş və Ağayev Hüseyn Əliyaroğlu ilə Abdullahzə Dursun Cəlaloviç ilkin izahatlarında törətdikləri əməlləri etiraf etmişdi. Faktla bağlı Qax rayon polis şöbəsində cinayət işi başlayıb. Saxlanılan şəxslərin digər cinayət əməllərində iştirakının olub-olmaması araşdırılır. Anar Nağıyev, Mübariz Məmmədov, Qax.